Göbəkli Təpədən danışacağıq. Göbəkli Təpə Şanlı Urfa şəhəri, Türkiyənin Şanlı Urfa şəhərinə 8 mil uzaqda yerləşir. Göbəkli Təpəni ilk dəfə Heidelberg Universitetinin professoru, arxeologu Klaus Schmidt araşdırmağa başlamışdır. İlk arxeoloji qazıntılar 1995-ci ildə başlamış və 2000-ci ildə Göbəkli Təpə məşhurlaşmışdır. Əvvəlcə onu danışım ki, minillərdir şəhərin parçası olan bu ərazidə nəyə görə ilk qazıntılar bu qədər geç 1995-ci ildə və nəyə görə xarici alimlər, qərb alimləri tərəfindən aparılıb? Qərbin buradakı marağı nədir? Klaus Schmidt'in marağı nədir ki, Klaus Schmidt 1995-ci ildən bu günümüzə qədər, yəni ömrünün 23 ilini qərbdə keçirdi. Klaus Schmidt ömrünün 23 ilini qərbdə keçirdi və yəqin ki, Klaus Schmidt burada maddə marağının olduğunu düşünmək əxlaqsızlıqdır. Çünki bir elm adamının marağı yalnız onun öyrənməyə qarşı olan marağıdır və bəs nəyə görə burada ilk dəfə qərb alimləri arxeoloji qazıntıları keçirdi? Şərq minillərdir buralarda heç nə axtarmadı. Bunun da səbəbi şərqdə ölünü narahat eləmək olmaz ifadəsindən gəldiyini düşünürəm. Çünki şərqdə ölüyə, ölümə qarşı bir hörmət var. Məsələn, bu hörmət bizim Dücanə bəyin bir sözü var, şərqdən filosof çıxmaz, dərviş çıxar. Filosof da bildikcə ölər, dərviş öldükcə bilər. Şərqdən dərviş çıxar və dərviş öldükcə bilər cümləsi fikrindən mənim çıxartdığım odur ki, şərqdə insanlar ölümdə bir məlumatın olduğunu düşünür. Ölümdə məlumatın olması. Bütün insanlar instinktiv olaraq məlumat ötürməyi sevir. Çoxalma instinkti də elə budur. Genlərini ötürmək, məlumatı ötürmək. Demək, bizdə doğuşla ölüm eyni qəbul olunur. Yəni, ölüm də bir məlumat ötürməkdir, doğuş da. Buna görə bizdəki ölülər, bütün ölülər evlad kimi qəbul olunur. Şərq, yəni bir sözlə şərq tarix yaza bilir. Amma o yazdığı tarixi heç vaxt oxumur. Bəs qərbin buradakı marağı nədir? Qərb, axı biraz əvvəl də dedik ki, qərbdən filosof çıxar. Filosof da bildikcə ölər. Bizdə sevincdən ölmək deyimi də var. Yəni, qərb insanı öyrənməkdən həzz alır. Məsələn, bu, mən fikirləşirəm ki, o həzzin nəzərdə tutub ölümü qəbul ediblər və buna görə də qərb insanı araşdırıb həmin o qazıntılardakı cəmiyyətin talihini, yəni ilk insanların necə yaşadığını öyrənməyi sevir. İndi mən nəyə deyəcəm? Biz şərqdəki ölümlə qərbdəki ölüm o qədər fərqlidir ki, məsələn, şərqdə biz ölülər haqqında danışanda deyirlər, o haqqdadır, mən nə haqqda. Yəni, ölünü haqqa çatmış kimi qəbul edirik. Yəni, Mövlana kimi bir alimin ömür boyu çalışıb çatmaq istədiyi haqqa yalnız ölməyi ilə çatmaq olduğunu düşünürük. Və indi, yəni, mən burada onu demək istəyirdim ki, nəyə görə bu araşdırmalar şərq tərəfindən aparılmır. İndi keçək elə Göbəkli Təpəyə. Göbəkli Təpə təqribən eramızdan əvvəl 9500-cü ildə yaranmış, yəni ən qədim hissələrini karbon təhlilindən öyrənildiyinə görə yaşı eramızdan əvvəl 9500-cü ilə gedib çıxır və bu bizim
bu günümüzdən 11500 əvvəl deməkdir. 11500 il əvvəl deməkdir. Yəni həmin dövr daş dövrüdür. Yəni daş dövrünün insanının belə məbəddlər ucaltmağı həqiqətən də çox qəribədir və səbəblərini bilmirik. Nəyə görə bu qədər ucaldıldı və həmin dövr insanı yığıcı və ovçu olduğunu bilərəkdən fikirləşirik ki, onların dini düşüncəsi ola bilməzdi. Yəni, orada şamanizmin yaranmağı çox çətin idi. Çünki həm yığıcı, həm ovçu olan bir icmada dinin yaranması mümkün deyildi. Və indi biz fikirləşirik ki, Göbəkli Təpədən bugünümüzə gələn bir çox miflərin qəhrəmanı elə həmin o Göbəkli Təpədən bugünümüzə gəlib. Göbəkli Təpədə Klaus Schmidt-in 3 dənə əsas məbəd gün üzünə, 3 əsas indi bu yaxınlarda da 4-cü məbəd gün üzünə çıxdı. Bu məbədlər T hərfində tikililərlə əhatələnmişdir. Bu sütunlar T hərfində sütunlarla çevrələnmiş və mərkəzdə 2 obelisk tikili daşın olduğunu görürük. Bu T-lər, bu T hərfinə bənzəyən sütunların sayı 12 dənədir və mərkəzdə 2 sütun görünən bu yenə həmin o T şəklində olan 2 sütun bir-birlərinə baxırlar. Və bu 12 rəqəm əslində Göbəkli Təpədən sonra bir çox miflərdə, bir çox sərdabələrdə ilham qaynağı olacaq bundan sonra. Göbəkli Təpə və bunların düşünülməsi həqiqətən çox qəribədir. Çünki Göbəkli Təpə bizim qəbul elədiyimiz o qədim sivilizasiyalardan, Misir sivilizasiyasından, Şümer sivilizasiyasından 5 və 7 min il əvvəl qurulduğu düşünülür. Düşünülür deyəndə olduğu üzə çıxıb. Göbəkli Təpədən bugünümüzə qalan miflərin bu həmin ərazidə məsələn indi Ələvilik yayılıb. Ələviliyin də biz bilirik ki, əsas görüşü 12 imamdır. Məsələn, xristianlıqda 12 həvari, 12 bürc, türklərin 12 ili, yəni biz təqvimdə 12 ilə qəbul olunur. Və mən nəzərdə tuturam ki, mənim nəzərdə tutduqlarım əslində o qədər də önəmli deyil. Araşdırılmalara görə 10 eramızdan əvvəl 13.000-ci ildə baş verən buzlaşma dövrü, kiçik buzlaşma dövrü, kiçik buz dövrü bitdikdən sonra bir çox ərazilər su altında qalır və insanlarda böyük fəlakət qorxuları yaranmağa başlayır. Bu fəlakət qorxuları gələcəkdə bizə katastrofobiya olaraq insanlarda katastrofobiya yaradır və bu katastrofobiya insanların dinə ehtiyacını bir din yaratmağına səbəb olur. Yəni həmin dövrlərdə insanlarda yaranan bu fobiya, katastrofobiya, bu xəstəlik bir müddətdən sonra bu patoloji vəziyyətə çatır və bu bunun qarşısını almaq üçün də o dövrlərdə psixoanalizlər, psixoloqlar, psixiatrlar olmadığına görə o dövrdə şamanların olması məcburi idi. Və həmin insanları müalicə edə bilən yeganə insanlar şamanlar ola bilərdi. Şamanların bu Göbəkli Təpədəki məbədlərin dini məbədlər olmasının səbəbi, yəni dini məbədlər olaraq görülməsinin səbəbi budur. Bu mərkəzdə olan obelisklərin qarın hissələrinin üzərində əlləri rəsm edilib. Bu da çox güman doğuşun işarəsidir. Bu doğuş
Yenə dedim, o katastrofobiyadan, fəlakət qorxusundan sonra insanlarda bu azalmaq və məhv olub getmək, öz nəslini qoruya bilməyib məhv olub getmək qorxusu yaranır və buna görə də doğuş müqəddəs sayılır. Doğuş üçün, dinlər üçün, çox maraqlıdır ki, doğuş üçün, dinlər üçün tikilən bu müqəddəs tikililər ölüm üçün, yenə də həmin dinlər üçün neçə min illər şərqdə araşdırılmasına icazə verilmədi. Yəni, şərqdə qəbirlərin açılması, qəbirlərə baxılması həqiqətən də etik qəbul olunmadı. Qərb, bilirsinizmi? Bir söz var. Veller'in sözüdür. Arxeologiya yalnız bir elm deyil, həm də qan davasıdır. Və mən fikirləşirəm ki, bu qərbin arxeologiyadakı bu marağı əslində, axı biz bilirik, Kramer'in sözüdür, sivilizasiya Şumerlərdə başlayır. Şumerlərdə başlama, yəni bu qərb Şumerlərdən, şərqdən almaq istəyir bu başlanğıcı. Çünki Göbəkli Təpənin özü əslində tanrıların genesisidir də. Yəni tanrıların yaradılması genesis. Göbəkli Təpədə yaradılan tanrılar sonradan bir çox Yunan miflərində, Şumer miflərində, Misir miflərində və bizim Hint miflərində, Türk miflərində özünü tapır. Klaus Schmidt Göbəkli Təpə haqqında danışanda deyir ki, Göbəkli Təpədə o məbədlərin ətrafında çevrə üzrə düzülmüş teylər əslində spiritual bir varlığı ifadə edir, varlıqları ifadə edir. O qədər spiritualaşdırmaq istəmirəm mövzunu, çünki mövzu spiritualaşdıranda, nə bilim, burada fərqli-fərqli əlamətlər çıxacaq. İndi mənim fikirlərimə görə Göbəkli Təpədə və insanların, ovçuluqla məşğul olan insanların yaratdığı bir tanrı, öküz Göbəkli Təpədə də özünü tapır. Göbəkli Təpədən 1000 il sonra Adıyaman ərazisindəki qazıntılarda da, yəni Göbəkli Təpədən 1000 il sonraki dövrə aid olan Adıyaman ərazisindəki qazıntılarda da özünü tapır və Göbəkli Təpədən 2000 il sonra Çatalhöyükdəki qazıntılardan da özünü tapır. Keçən dəfə də dediyim kimi, həmin öküz ilk dəfə müqəddəsliyini, yəni biz Göbəkli Təpə axı semiotikdir, yəni biz işarələrdən öyrənirik. Amma Göbəkli Təpə semiotik işarələrdən öyrənirik. Amma biz ilk dəfə yazılı olaraq öküzün müqəddəsləşdirilməsini Şumerlərdə görürük. Şumer tanrısı Marduk'un və Temmuz'un göstəricisidir öküz. İndi bu səfər Göbəkli Təpədən danışdıq. Gələn səfərdə Göbəkli Təpədən də tam olaraq akademik danışmadıq və mən düşünürəm ki, akademik danışsam da lap maraqsız olardı. Ona görə Göbəkli Təpədən biraz səthi keçdik. Çünki Göbəkli Təpə yenə də deyirəm, sadəcə olaraq işarələrlə mövcuddur, işarələrlə anlanıla bilən bir ərazidir. Yazının kəşf olunmadığı dövrlərdən, Şumerlərdən, yəni bizim o inkişaf etdirilmiş qəbul etdiyimiz Şumerlərdən belə ən qədim qəbul etdiyimiz 5000 il, 7000 il əvvələ gedib çıxır Göbəkli Təpənin tarixi. Yəni bu qədər, gələn səfər Şumer tarixindən danışacaq. Şumer tarixindən sonra Misir miflərindən sonra da yəqin ki Yunan mifləri və fəlsəfəyə keçəcəyik.